Müğənni kimi çalışırıq. Ömür boyu gecikir. Ömür boyu da. Bu gün yeməyin adını eşidibmi, ya Fatmanı gəzmək istəyibmi bilmirəm. Ertədən, lap tezdən gəlib məni gözləyib. Geyinib Hətta, hətta gecikən operatorum Miri də O vəbşi yatmayıb. Mən yenə tez gəlmişəm. O deyir ki, operatorum qardaşım deyir ki, safsen mən yatmamışam. Niyə yatmamısan Çünki Miri? ya ortada qorxu var ya da yemək məsələsi var. Mən hələ də tuta bilmirəm nə baş verir, amma elə məsuliyyətli olmaq gözəl bir şeydir. İnşallah. Bəh! Ah, deyir, bax. bişirmişəm. Qurban bir dənə oxu, şəkər bura. Oxu görüm. Özüm bişirmişəm. Müğənnimiz sən biraz. Mən başlanğıcı Bəli. gətirirəm. Deyir ki, yurdumuza yaz gəlir, qoy barışsın küsənlər, talih bizə yar olsun, sevilərək sevənlər. Şəkər bura paxlava bəzək verir xonçaya, bahar necə yaraşır Azərbaycana. Şəkər bura paxlava, Bəzək verir xonçaya, bahar necə yaraşır. gözəl Fatmaya. Bəli, görsən, arada öyrədir ki, oxu. Uje biz sən necə qınamıram. Prodüserlər oxumağa başlayıb axı, bilirsiniz də. Yox, sən eləmə. Sən eləmə, eləmə, eləmə. Elə şeylər olmaz. Eləmərəm, narahat olma. Gəl. Bu İbrahimin oğludur.